Hörmətli izləyicilər, dəyərli qonaqlar, hər birinizi salamlayırıq. Bugün seçkilərin monitoringi və demokratiyanın tədrisi mərkəzinin təşkilatçılığı ilə keçirilən dəyərli masada COVID-19 pandemiyası dövründə bütövlükdə məhsullarla bağlı amnistiya aktı və əfv sərəncamı ilə bağlı başlanılan imza kampaniyasını müzakirə edəcəyik. Təxminən bir həftə öncə ölkənin vətəndaş cəmiyyəti fəalları, hüquq müdafiəçiləri və jurnalistlər pandemiya dövründə məhbusların azadlığa buraxılması ilə bağlı kampaniya başladı. Bu kampaniyada müxtəlif şəxslər iştirak edir. Biz bu proqram boyunca həm kampaniya haqqında, kampaniyanın əsası olan sənəd haqqında, eləcə də Azərbaycanda həbsxanalardakı durum, məhbusluğu məsələsi və məhbusların azadlığa buraxılmasını müzakirə edəcəyik. Qonaqlarımız seçkilər və jurnalistlərdir. Qonaqları təqdim etməzdən öncə dəyərli izləyicilərimizdən xahiş edirik ki, dəyərli masanın videosunu beğenip paylaşsınlar. Pandemiyanın başlanğıc dönemindən ölkədə məhbuslarla bağlı cəmiyyətdə ciddi narahatlıq var və bugünkü dəyərli masada məhz bu həm də bu narahatlığı müzakirə edəcəyik. İstərdim qonaqlarımızı sizə təqdim edim. Vəkil Fuad Ağayev, hüquq müdafiəçisi, hüquqşünas Ziya Quliyev, keçmiş siyasi məhbus hüquq müdafiəçisi Həsul Quliyev, keçmiş siyasi məhbus hüquq müdafiəçisi Anar Məmmədli bu dəyərli masada iştirak edir. Hər birinizi salamlayıram. Dünyada bir sıra dövlətlər pandemiyanın başlanğıc dönəmində məhbusları azad edib. Məsələn, Amerika Birləşmiş Ştatlarında, Fələstində, Türkiyədə xeyli sayda məhbusları azad edib. Eləcə də qonşu İran İslam Respublikasında 100 minə yaxın məhbus qısa müddətliyə azad edilib. Azərbaycanda isə aprel ayında prezidentin əfv sərəncamı ilə 176 nəfər yaşı 65-in üzərində olan məhbus azad edilib. Amma bu əfv sərəncamı həmin dönəmdə bir xeyli tənqidlərə məruz qaldı və ənənəvi belə deyək, əfv sərəncamlarından bir o qədər fərqlənmədiyi vurgulandı. Və ondan sonrakı dövrdə isə, may ayında isə vaxtından əvvəl azad etmə proseduru ilə təxminən 600-dən artıq şəxs azadlığa buraxıldı. Bununla belə Azərbaycanda həbsxanalardakı məhbus sayının çoxluğu və həbsxana şəraitinin normal olmaması pandemiya dövründə ciddi suallar və narahatlıq doğurur. Və hal-hazırda Azərbaycanda həbsxanalarda 25 min ətrafında məhbusun olduğu deyilir. Və Azərbaycan məhbus sayının çoxluğuna görə və eyni zamanda hər 100 min nəfərə düşən məhbus sayına görə Avropa Şurasına üzv olan ölkələr arasında ilk üçlükdə dayanır və dünyada isə oxşar göstəriciyə görə 12-ci sırada qərarlaşıb. Və belə bir vəziyyətdə insan məhbusların azadlığa buraxılması ilə bağlı amnistiya aktı və əfv sərəncamı həqiqətən gündəmdə olan məsələdir. Və biz bu dəyərli masada həm də bu amnistiya aktı niyə imzalanmalıdır və əfv sərəncamı niyə verilməlidir, bunu müzakirə edəcəyik. Mən istərdim ilk sualımızı sənədin müəllifi, hörmətli Fuad bəyə ünvanlayayım. Fuad bəy, aydındır ki, Azərbaycanda məhbusların sayı çoxdur, həbsxanalarda şərait normal deyil. Bundan başqa hansı faktorlar mövcuddur ki, bu amnistiya aktının və əfv sərəncamının verilməsini zərur edir? Buyurun. Yani bu çok gürültülü seslendi senedin müellifi. Hele böyle değil. Ortalıkta bir sened yok değil. Yani sened ben ona diyelim ki bu amnisi aktının layihesini koyak ortalığa. Onu hazırlamak problem değil. O ele mürekkep yani kanunvericilik teknikası bakımından sened hesap edilmir. Ondan katıl mürekkep senedlerin layihelerini hazırlamışız. Çox-çox əvvəllərdə, indi də hazırlaya bilərik. Bir sözlə, siz artıq bu amnistiya aktının və ayrıca əfv haqqında sərəncamın qəbul edilməsini şərtləndirən faktorlara toxundunuz. Əlbəttə ki, Azərbaycanda ənənəvi olaraq
ağır cezalar, yani Azerbaycan enenevi olarak ağır cezalar təyin edilen ülkedir. Hatta Sovet dövründe, o cinayete göre ki, tutar ki Rusya Federasiyasında sanksiyalar eynilik təşkil ettiği yerde 2 il islah işleri verirdiler. Azerbaycan'da görürdüm ki 4 il, 5 il azadlıqdan məhrum etmə cəzası təyin edirlər. Heç vaxtın məhkumluğu olmayan şəxslərə. Bu, o zaman mövcud olan bu tendensiya müstəqillik dövründə əfsuslar olsun ki, davam edir və daha da, belə deyik, xoşa gəlməyən şəkildə və onu da nəzərə alsaq ki, ümumilikdə ölkədə hüquq mədəniyyəti, hüquq düşüncəsi çox acınacaqlı bir vəziyyətə düşüb. Bu vətəndaşların cinayət təqibi prosesinə düşən, bunun təkəri altına düşən vətəndaşların vəziyyətini daha da ağırlaşdırıb. Bu səbəbdən, eləcə də o səbəbdən ki, əlbəttə ki, Azərbaycanın penitensiar müəssisələri, necə deyərlər, artıq dolub və onlardakı epidemioloji vəziyyət xoşa gələn deyil. Kimsə virus yoluxucusu olduğu təqdirdə bu avtomatik olaraq onlarla yüzlərlə başqa adamı yoluxdura bilər. Bu faktor. Üstəlik, ənənəvi səbəblərdən penitensiar müəssisələrdə qidalanma səviyyəsi, qidalanmanın keyfiyyəti, qida məhsullarının keyfiyyəti xoşa gələn deyil və kənardan qida məhsullarının gətirilməsi karantinlə bağlı əngəllənib. Bütün bu faktorları nəzərə alaraq, eləcə də cəmiyyətdə vətəndaş sektoru ilə hakimiyyət arasında real diyaloqun, yəni görüntü yaradan diyaloqun yox, dekoratif diyaloqun yox, real diyaloqun yaradılmasına ehtiyac olduğunu nəzərə alaraq, əlbəttə ki, bu təklifi irəli sürmüşük. Amnisiya aktı deyəndə, yəni ki, o nəzərdə tutulur ki, bu sənəd əsasında vətəndaşlar, cəzasını çəkən vətəndaşlar, ümumiyyətlə cəzadan azad oluna bilərlər, cəzanın çəkilmiş hissəsindən azad oluna bilərlər, cəzaları yüngülləşdirə bilər, hətta məhkumluqları da götürülə bilər. Burada bir qayda olaraq, daha doğrusu bir qayda olaraq yox, bir mənalı olaraq, yəni fərdi şəkildə bu qayda tətbiq olunmur. Yəni, amnistiya haqqında göstərilə bilməz ki, Məmməd Əhməd oğlu cəzasının çəkilməmiş hissəsindən azad edilsin. Burada ümumi qaydada göstərilir. Maddələrlə göstərilir. Hansısa, belə deyək, fəsillər göstərə bilər. Hansısa cinayətlərin kateqoriyası göstərilə bilər. Misal üçün, ayrıca göstərilə bilər qadınlar, müəyyən yaşa dolmuş adamlar, yaxud yetkinlik yaşına çatmayanlar, cinayet kategoriyaları üzere büyük ictimai təhlükəliyi olmayan cinayetler ayrıca, az ağır cinayetler ayrıca. Yani bütün bu faktorlar nəzərə almaqla amnisiya aktı layihəsi tərtib olunur və sonradan qəbul olunur. Niyə görə F haqqında sərəncama da ehtiyac var? Ona görə ki, Azərbaycanda özünüz gözəl bilirsiniz ki, siyasi motivlərə görə həbs olunmuş çoxlu sayda insan var. Bəzən bu siyasi faktorlara dini amilləri də qarışdırır iqtidar nümayəndələri və bu da xüsusilə Azərbaycanın siyasi məhbus hesab edilən insanlar üzrə liderlər sırasında olmasını nəzərə alaraq bu faktorlarda F haqqında sərəncamın qəbul edilməsini arzu olunan sayılır. Ona arzu olunan bir sənədə çevrilir. Və onu da
nəzərə almalıyıq ki, bu yaxınlarda 20 illik baş prokurorluq vəzifəsini icra etdikdən sonra, baş prokuror vəzifəsində olduqdan sonra Zakir Qaralov artıq öz vəzifəsini itirdi. Ancaq onun ənənələri hələ yaşayır. Və bu ənənələrə də, belə deyək, sarsıdıcı zərbə endirmək üçün onun insan hüquq və azadlıqlarının onun rəhbərliyi dövründə hüquq mühafizə orqanları tərəfindən insan hüquq və azadlıqlarının kütləvi pozuntularına yol açdıqları, bunu genişləndirdikləri bir vəziyyəti yüngülləşdirmək üçün də elə bir sərəncam və təklif etdiyimiz amnisiyaya ehtiyac var. Daha bir məsələyə toxunum. Yəni, nə amnisiya, nə əf sərəncamı edilə bilməyəcək dairə var ki, bu, misal üçün, Tofiq Yaqubludur, Nizaməddin Əhmədovdur və digərlərdir. Yəni, onların barəsində cinayət işləri başlanılıb və ibtidai araşdırma gedir. Yəni, hələ onların işləri məhkəməyə də göndərilməyib və məhkəmə perspektivləri də həmin işlərin çox müəmmalıdır. Və bu məsələlərlə bağlı isə hazır ki, Respublika Baş Prokurorluğunun hazır ki, rəhbərliyi əlbəttə ki, qanunu rəhbər tutaraq müvafiq qərarlar qəbul edə bilər. Düzdür, bu, bugünkü söhbətimizin mövzusundan bir qədər kənardır. Amma məsələnin kompleks şəklində həlli üçün hesab edirəm ki, baş prokurorluğun da müəyyən təşəbbüsləri, bunu təşəbbüs də adlandırmaq düzgün deyil, belə ki, qanunçuluğun bərpası onun borcudur. Xüsusən də söhbət cinayət işləri üzrə ibtidai araşdırmadan gedirsə. Bu qədər. Təşəkkür edirəm, Fuad bəy. Elə bunun ardınca mən sizdən soruşmaq istəyərdim ki, müraciətdə müxtəlif qruplara aid olan məhbusların azadlığa buraxılması istənilir. Bunlar həssas qrupa aid olanlar və başqalarıdır. Bu kateqoriyalar və qruplar seçilərkən hansı prinsip və şərtlər əsas götürülüb? Bu barədə bir qədər məlumat verməyinizi istəyirik. Bilirsiniz, yəni tam şəkildə formülə edilməyib bu konseptual əsas. Mən sadəcə onu deyə bilərəm ki, ilk növbədə əlbəttə ki, humanizm, insanpərvərlik prinsipi, ədalət prinsipi barələrində amnisiya tətbiq ediləcək şəxslərin indiyə qədər məhkum olmamaları, yaxud da məhkumluqlarının götürülməsi, ödənilməsi, cinayətlərin ağır, yaxud xüsusilə ağır cinayətlər kateqoriyasına daxil edilməmələri və qadınlar, yetimin yaşına çatmayan şəxslər, eləcə də yaşı 60-dan yuxarı digər şəxslər, yəni qadınlar ümumilikdə qadınlara bu tətbiq oluna bilərsə, əlbəttə ki, müəyyən istisnalarla kişilərə, mən hesab edirəm ki, 60 yaşlı keçən şəxslərə də tətbiq olunmalıdır ümumilikdə. Yəni, ilk növbədə əlbəttə ki, insanpərvərlik prinsipi, ilk növbədə hazır ki, COVID-19 belə deyək, karantini zamanı bu xəstəliyin fəsadlarının mümkün qədər minimuma endirilməsi, penitensiar xidmətin, penitensiar müəssisələrin bu problemlərdən xali olması, bu kimi amilləri biz rəhbər tuta bilərik. Təşəkkür edirəm, Fuad bəy. Anar bəy, sizdən soruşmaq istərdik. Hal-hazırda imza toplama kampaniyası necə keçir və bu kampaniya başa çatdıqdan sonra nələr planlaşdırır? Eyni zamanda hansı addımları atmaq olar ki,
həm ölkə başçısı qanunvericilik təşəbbüsü ilə çıxış etsin və eyni zamanda parlamenti bu prosesə qoşulsun. Sualınızın birinci hissəsindən bağlı dedim ki, yəni artıq kampaniyaya 400-dən artıq şəxs qoşulubdur, imzalarını veribdir. Bura daxildir ölkənin, cəmiyyətin tanınmış ictimai xadimləri, ictimai fəallar, hüquq müdafiəçiləri, vəkillər, vətəndaş cəmiyyəti fəalları, hətta xaricdə yaşayan azərbaycanlılar, yəni sadə insanlar qoşulublar. Və biz düşünürük ki, ən azı 500 imza toplandıqdan sonra bu təqdim olunsun həm ictimaiyyətə, həm də dövlət orqanlarına. Konkret olaraq dövlət orqanlarına gəldikdə, o petisiya səhifəsi ilə tərtib olunub ki, demək olar ki, Prezident administrasiyasının bir sıra e-maillərinə də bununla bağlı qeydlər gedir, yəni notification gedir. Biz o e-mailləri də ora daxil etmişik. Bunu tərtib edərkən, yəni ən azından prezident administrasiyasının xəbəri var ki, belə bir imza toplama kampaniyası ölkədə baş verir. Yəni bundan xəbərdardırlar. Amma yenə də elektron formada, həm də ki çap olunmuş şəkildə bu prezident administrasiyasına tətbiq olunacaq, təklif olunacaq, təqdim olunacaq. Bəzi deputatlara, yəni xüsusən də İnsan Hüquqları Komissiyasının üzvlərinə, eyni zamanda ombudsman ofisinə biz bu deməli sənədi təqdim etməyi planlaşdırırıq. Sənəd həmçinin ingiliscə tərcümə olunub. Azərbaycanın üzvü olduğu bir sıra qurumlara, xüsusilə də BMT-nin İnsan Hüquqları Komitəsinə, Avropa Şurasının Parlament Assambleyasının həm məruzəçilərinə, Avropa Şurasının Hüquq Komitəsinə, İnsan Hüquqları Komitəsinə bu sənəd təqdim olunubdur. Artıq bu qurumların da xəbəri var ki, Azərbaycanda bir qrup vətəndaş cəmiyyəti fəalı belə bir kampaniyaya başlayıbdır. Yəni mən düşünürəm ki, artıq gələn həftəyə 500 imza məsələsi, minimum 500 imza toplandıqdan sonra biz bunun dediyim kimi həm dövlət, həm də qeyri-dövlət qurumlarına təqdimatını edə bilərik. Eyni zamanda da ictimaiyyətin xəbəri olacaq ki, belə bir addım artıq yəni imza toplama kampaniyası başa çatıbdır. Yəni artıq söz olacaqdır ixtiyar sahiblərinin ki, həmi dövlət başçısı, həmi ölkənin deməli hakim siyasi qrupuna daxil olan şəxslər bu təşəbbüslə bağlı konkret reaksiya verməlidirlər və bununla bağlı addımlarını atmalıdırlar. Eyni zamanda bizim ümidimiz var ki, müəyyən millət vəkilləri, deputatlar bu məsələyə reaksiyasını verəcəklər. Yəni bütün hallarda bizim başladığımız bu kampaniyanın əsas niyyəti ondan ibarətdir ki, ictimaiyyətin bir narahatlığını bu COVID-19 dönəmində çatdıraq. Məsələ burasındadır ki, indi Azərbaycanda COVID-19 ilə pandemiyasından bağlı karantin rejimi tətbiq olunubdur. Ancaq bu karantin rejimi hətta iyul ayında başa çatsa belə, avqust ayında başa çatsa belə, bizi qarşıda post pandemiya dövrü gözləyir. Çünki post pandemiya dövrünün şərtləri də heç də asan olmayacaqdır. Bunları yaşamaq və bunları dəf etmək. Yəni bütün hallarda bu məsələ tez bir zamanda həll olunmalıdır. Çünki bizim vəkillər də, bizim hüquq müdafiəçiləri, müxtəlif məhbus ailələrindən olan şəxslər, siyasi məhbusların ailə üzvləri dəfələrlə bildiriblər ki, vəziyyət olduqca acınacaqlıdır həbsxanalarda, saxlama yerlərində. Ona görə bu məsələ ilə bağlı məhz Fuad bəyin toxunduğu humanizm prinsiplərini əsas götürərək, məhz insanpərvərlik prinsiplərini əsas götürərək tez bir zamanda qərar verilməlidir. Yəni tez bir zamanda bununla bağlı addımlar atılmalıdır. Yəni kampaniya dediyim kimi davam edəcək. Gələn həftədən etibarən artıq yeni bir mərhələyə qədəm qoya bilərik. Bu mərhələdə biz, mən ümid varam ki, beynəlxalq hüquq müdafiə təşkilatlarını da prosesə cəlb edə bilərik. Yəni artıq bu çağırışlar təkcə Azərbaycan vətəndaşları adından deyil, Azərbaycanla bağlı çalışan, fəaliyyət göstərən digər beynəlxalq hüquq müdafiə təşkilatlarının dilindən də səslənə bilər. Yəni bunun beynəlxalq kampaniyaya çevrilmək ehtimalı mümkündür, ancaq indiki şərtlər o qədər də əlverişli deyil. Bunlardan birincisi də odur ki, COVID-19 dövrünü yaşayırıq. Hər kəs hal-hazırda onlayn şəkildə çalışır. Fəaliyyət imkanları o qədər də geniş deyil. Bir qədər yavaş, bir qədər belə deyək, sürətli şəkildə, yavaş şəkildə gedir bu proseslər və sürətli bir kampaniya həyata keçirmək çox çətindir. Çünki şərtlər dediyim kimi COVID-19 pandemiyası dönəminə uyğunlaşıbdır. Amma mən ümidvaram ki, bu ciddi bir kampaniya, beynəlxalq bir kampaniyaya səbəb ola bilər və hər halda Azərbaycan hakimiyyəti indiki dönəmdə dəfələrlə səslənmiş, xüsusilə son 6 ayda səslənmiş vətəndaş diyaloqu, siyasi diyaloq
vədlərinə əməl etməlidir və bu çağırışa qoşulan insanlarla görüşməlidir. Ən azından vəkilləri dinləmək olar, hüquq müdafiəsizlərini dinləmək olar, onların amnistiya ilə bağlı, əfvlə bağlı təkliflərini eşitmək olar və ortaya bir, mənə elə gəlir ki, cəmiyyətin müxtəlif qruplarını, cəmiyyətin müxtəlif kəsimlərini qane edən bir sənədin qəbuluna nail ola bilərlər. Təşəkkür edirəm Anar bəy. Dəyərli izləyicilər, dəyərli masaya sonradan keçmiş siyasi məhbus, araşdırmaçı jurnalist Əfqan Muxtarlı qoşulub. Əfqan bəy salamlayırıq. Belə növbəti sualı Əfqan bəyə ünvanlamaq istəyərdim. İstintaq Əfqan bəy, istintaq təcridxanaları və həbsxanalarda, cəza təhkimə müəssisələrində koronavirusdan qorunmaq üçün şərait imkanlar yetərlidirmi? Həbsxana şəraitində sosial izolyasiya, həbsxanadan kənarda olduğu kimi karantin qaydalarının tətbiqi, hərəkətlərin məhdudlaşdırılması mümkündürmü? Ən son azadlığa çıxan sizsiniz, ona görə sizin məlumatlarınız yəqin ki, daha müfəssəl olar. Buyurun. Mən istintaq təcridxanalarında cəza çəkmə müəssisələrinə nisbətən bu karantin rejimində əməl etmək mümkündür. Ancaq bizdə problem ondan ibarətdir ki, istintaq təcridxanalarının özündə belə kameralarda nəzərdə tutulduğundan çox məhkum saxlanılır. Problem orada yaranır. Məsəl üçün, 8 nəfərlik bir kamerada şübhələndə məni salmışdılar, 36 nəfər adam qalırdıq orada biz. Yəni, bütün sutkanı bölüşdürmüşsə, düzü bir gün qaldım orada mən. Kürdəxanada da eyni vəziyyətdir bu. Şəkidə də demək olar ki, eyni vəziyyətdir. Ən acınacaqlı, ən dəhşətli vəziyyət isə bu həbsxanaların içində Gəncə istintaq təcridxanasıdır. Orada karantin, bu şübhələn və Gəncə istintaq təcridxanasında problemlərin biri də su və hamamla bağlı. Ki orada insanlar qaldıqları, yaşadıqları kameralardan çıxarılıb, başqa yerlərdə kimlər şübhələndə ciddi problem var ya aylarında. Gigiyenik qaydalar əməl etmək qeyri-mümkündür. Adam çox, kameralar balaca, havalandırma sistemi yoxdur həmin istintaq təcridxanalarında. Cəza çəkmə müəssisələrinə gəldikdə isə cəza çəkmə müəssisələrində vəziyyət fəlakət həddindədir. Azərbaycanda Əliyevlər hakimiyyət dövründə belə deyək ki, Avropa Penitensiar Konvensiyasına uyğun iki həbsxana cəza çəkmə müəssisəsi tikilib. Bunlardan biri Şəki Penitensiar Mərkəzidir, digər də Naxçıvanda yerləşən Penitensiar Mərkəzidir. Burada cəza çəkmə rejimlərində, Şəkidə məsəl üçün var ümumi ağır, ağır rejimli rejim, bir də bu, təsərrüfat bölüyü. Burada adamlar 2-4-6 nəfərlik kameralarda saxlanılır, nisbətən seyrəklikdir. Bu da kamerada insanlar əgər ciddi bu virusun yayılması faktı olarsa adamları bu 6 nəfər, 2 nəfər, 4 nəfərlik kameralarda izolyasiya etmək mümkündür. Bunlarda mümkündür. Bu, yəqin ki, Naxçıvanda da eyni vəziyyətdir. Amma digər həbsxanalarda belə deyilmişsəm. Anar bəy, burada mən baxıram elə Rəsul həbsxanada olub, Anar bəy həbsxanada olub. Həbsxana hamımız görmüş şəraitin bir 150-200 nəfər məhkumun yatdığı baraklar var. Bir nəfərin xəstələnməsi kifayət edir ki, oradakı insanlar hamısının həyatı təhlükə esasında. Orada əgər epidemiya yayılarsa, ayrı-ayrı adamların belə izolyasiya edilməsi qeyri-mümkün. Hara salacaqlar bu adamlar? Karsam salacaqlar? Karsam ümumiyyətlə şərait yoxdur. Tibb məntəqələrinin isə adı var. Tibb məntəqələrinin faktiki olaraq adı var və orada epidemiya başlasa, məsəl üçün 50 nəfərdən yuxarı adam yoluxma baş versə hər hansı bir cəza çəkmə müəssisəsində onları izolyasiya etmək imkanları yoxdur Azərbaycanda. Olan Səhiyyə Nazirliyinin baş tibb idarəsi, yəni tibb xidməti. Azərbaycanda iş tapa bilməyən ən savadsız, ən bacarıqsız normal xəstəxanalarda, normal tibb məntəqələrində özünə yer tapa bilməyən adama axırıncı sığınacaq yeri Ədliyyə Nazirliyidir. Şəkidə məsəl üçün ən axırıncı tikilən penitensiar mərkəzdir, tibbi hissə ən son avadanlıqlarla təchiz olunub, bütün avadanlıqlar Yaponiyadan gətirilib, çox bahalı qiymətədir. Təsəvvür edin, Bakıdan ora həkim gəlir. Oradakı uca aparatlarını işlədə bilən həkim yoxdur. Eyni hal
Sentralda da var. Eyni hal baş tip idarəçi Ədliyyə Nazirliyinin klinikasında var. Və orada tip personalı həddindən artıq zəifdir, dəhşətli dərəcədə pisdir. 16'da bir həkim vardı, ağrıyan dişi qoyub, yanındakı dişi çıxarırdı. Bir boş həkim bir dəfə eləməmişdim. Mən 2 il orada 16'da oldum, ən azı 20 dəfə elə bir səhv elədim. Bir ağrıyan diş qaldı, yanındakı dişi çıxartdı. Ya da eyni dişi elə çıxartdı ki, böyründəki dişlər çıxartdı. Bir tip personalı bu səviyyədədir. Burada ən doğru yol, ən doğru yol geniş amnistiya haqqını tətbiqləməkdir. Yəni ki, Azərbaycan həbsxanalarında vəziyyət elədir ki, siz Amerikadan həkim gətirin, Avropadan həkim, Marsdan həkim gətirin. Oradakı virusun qarşısını, orada yayılmanın qarşısını almaq qeyri mümkün. Çünki oranın sosial şəraiti elədir. Yaşayış otaqları çox pis vəziyyətdədir. 30-cu ildə, 40-cı ildə, 50-ci ildə o dövrün, Stalin dövrünün, Sovet dövrünün standartlarının uyğun tikilən baraklardır bunun. Tavan hündürlüğü standartlara uygun değil, havalandırma sistemi uygun değil. Orada su növbələri var, mesela bu Kızıldaş'ta. Kızıldaş'ta sen bu hastalığın karşısında necə ola bilər? Onun havasından koronavirüs. Onun tozundan, torpağından koronavirüs. O zonda kimi gətirib o epidemiyanın karşısında? O həmin zonlarda adi verəmin karşısında var. Adil, yani 21. əsrin ortalarına gəlib çatırıq. Həmin Qızıldaşda, Qaradağ adlandırdığımız o kubik sexlərinin, şeylərinin, karyerlərinin böyründə olan həbsxanalarda ən adi vərəmin qarşısını ala bilmirlər. Koronavirusun qarşısını. Qeyri-mümkün. Ümumiyyətlə mümkün deyil. Ona görə ən gözəl təklif geniş amnistiya haqqının tətbiq olunmasıdır. Orada adamlar seyrəlməlidir. Orada cəzasının deyək üçdə birindən çoxunu çəkən bu ümumi rejimli cəza çəkmə müəssisələrini ümumiyyətlə boşaltmaq lazımdır. Çünki orada mən orada yatmışam ümumi rejimdə. Anar bəy, Rasul bəy oranı görməyib. Orada hətta elə adamlar var ki, ola ki tənbih edib buraxmaq olardı ki. Məsələn, mən adam var Zaqatalıdan 2 meşok fındıq oğurladığına görə 4 il həbsdə yatdı. 2 meşok fındığın qiyməti Zaqatalıda oğurlayan vaxtı heç 30 manat deyildi. Bir nəfər gedib uşağı xəstə olub, çayxandan 35 manat pul uğrayıb, səhər utandığından gətirib qaytarmışdı, adam 4 il həbsdə yatıb. Yəni orada yatandan böyük bir qismi elədi. Böyük bir qismi narkotik asılılığında olan xəstələr. İctimai təhlükəsi olmayan adam. Ümumiyyətlə, ümumi rejimli cəza çəkmə müəssisələrində cəza çəkən adamların 70-80 faizini bir gündə azad etmək olur. O bir cəza çəkmə müəssisələrində, daha ağır cəza çəkmə müəssisələrində. Cəzasının yarısını çəkənlər, cəzasının üçdə ikisini çəkənlər, bu ictimai təhlükəsi az olan adamlar, çox böyük cinayət törətməyən adamlar buraxılmalıdır və həm cəza çəkmə müəssisələrində seyrəklik yaranmalıdır. O koronavirusa qarşı mübarizəni effektiv aparmaq istəyirlərsə. İstintaq altında olan, istintaq təchizxanalarında hamını tutub bu həbs qəti imkan tədbiri seçilməməlidir. Bunun alternativləri var, qanun buna yol verir, ev dustaqlığı var, provasiya var, digər xidmətlər var. Bunlardan geniş istifadə olunmalıdır. Ümumi rejimi hamını gətirib iş kəsimi verməməlidir. Xüsusən narkotik asılılığı olan adamlar. Bunlar birinci müalicə olunmalıdır, sonra bu adamlar cəzası verir. Amma bizdə necədir? Adam gəlir narkotik asılılığı ilə həbsxanaya, evə getmək 3 ay qalmış, ona bir daha yalanlar məhkəmə qərar verir ki, bu müalicə olunur. Əslində bu cəzanın fəlsəfəsinə uyğundur. Birinci bu adamdan müalicə olunmalıdır, sonra cəzası çəkilməlidir. Provasiya xidmətindən məhkəmələr istifadə edilməlidir. Həm də amnistiya haqqı biz təklif edəndə bu məsələlər də nəzərə alınmalıdır ki, hökumətdən tələb olunsun ki, həbs qəti imkan tədbirləri minimuma endirilir. Hər o barəsində cinayət işi açılan adamı apar gətir istintaq təchizxanasında üst üstə yığmanın heç bir mənası yoxdur. Bu məsələlərin qarşısını alınmalıdır. Çünki istintaq təchizxanalarında da vəziyyət yaxşıdır. Yəni üzə çıxarılası bir iki dənə istintaq təchizxanası var. Biri Kürdaxanadır, biri Şəkidir. Orada da o qədər adam yığıblar ki, 8 nəfər, 9 nəfərlik kameralarda bəzi hallarda 20 nəfər, 25 nəfər adam saxlanır. Orada hansı koronavirusa qarşı mübarizə söhbət gedə bilər. Normal xəstəxanalar koronavirusa qarşı mübarizə apara bilmirlər. Aptekərdə o gün bir dərmanı qoymuşdular ki, normal vaxtda 50 manat olan dərman, indi Qarabazarda 5000 manat. Orada heç kəs müalicə olunmuyor.
Bir sual da verəcəyəm. Biz əvvəldə dəri masanın əvvəlində Azərbaycanda həbsxanalarda məhbusların sayının çoxluğundan və sıxlıqdan danışdıq. Ümumiyyətlə yerləşdirmə necədir? Məsələn, bəzi hallarda bu səhv etmirəmsə standartlara görə bir şəxs üçün, bir məhkum üçün 5 kvadrat yer nəzərdə tutulur. Amma indi bu standart Deməli, əməl olunmur. dörd həbsxanamızdan danışacağım. 16 sayılı cəza çəkmə müəssisəsi. 350 nəfərlik həbsxanadır nəzərdə tutulub bu həbsxana. Mən həmin həbsxanaya gedəndə 1200 məhkum vardı. 1200 məhkum vardı. Koridorlarda yatırdılar, kapyokalarda yatırdılar və yay aylarında ardaysa 20 gün ərzində 100'e yaxın məhkum ümumiyyətlə baraklarda yer olmadığına görə plasta yerdə yatırdı. Harda yer tapdı yatırdı. Hətta onlar döşək verə bilmirdilər ki, plasta altına salıb yatsın. Bu məsələni mən çıxdım çöldə danışdım. Deyəsən Leyla Yunus bu xanım Avropa Parlamentinə, Avropa Şurasına müraciət etmişdi. Oradan deputatlar danışandan sonra tələm-tələsik 100 nəfər adam buraxdılar. Çoxlarını az qalan adamlar buraxdılar ki, həyətdə adam yatmasın. Çox qorxuya düşmüşdülər ki, birdən yoxlama gələr. Yoxlayanlar. Yəni sıfırlı 350 nəfərlik həbsxanada 1200 nəfər qalırdı. Mən artıq həbsxanadan çıxanda seyrəlmişdi, olmuşdu 820 nəfər. Yenə 2 dəfədən, 1 dəfədən artıq çox adam vardı. Bizdə kravatların, deməli çarpayların çarpayının arası 25 santim. Yəni bir o şey, bəzi yerlərdə bir tumbuçka verirlər, balaca içinə bir sot qastadı qoymaq. Bəzi baraklarda, bəzi yerlərdə həmin tumbuçka sığışmıyor. Ən standart vəziyyət o bir dənə tumbuçka, yəni o da 25 santim. Yəni, 2 mərtəbəli baraklardır, havalandırması yoxdur, dəhşətli dərəcədə pisdir. Bir dənə də barakımız var, 350 nəfər qalır, Sovet dövründə ora tikilir. Yəni ki, bu ki, dəhşətli dərəcədə bir pis yerdir. Bir barakımızda 240 nəfər mi qalırdı, neçə nəfər qaldı, o da yarım zirzəmi. Ora bizdə həmin o yarım zirzəmi baraka şey, tut barak adı vermişler. Yani oraya girip 2 yıl yatan adam orada 100% veremez. Yani çok pis be. Hele bizim 16 sayılı ceza çekme müessesesi Sovyet dövründen böyle burcu don hesabı olmuş şehrin merkezindedir. Ne bileyim suyu var, o kadar tozu torpağı yoktu. Ne bileyim havası biraz bakanda normaldir ve en böyle burcu zonda vaziyettir. Teşekkür Çok ederim. bütün Bunları bende olan bilgilendirdiğiniz için malumata teşekkür göre ederim. de bütün zonlarda aynı vaziyet. Yani haddinden artık çok sıkılıktı, haddinden artık antisanitaryen şerait idi. Bu günah da mahkumların günahı değil. Bu hamam pullandı, sabun pullandı, her şey pullandı. Yani bu yanına adam gelmiyse, bu adam kasıptırsa, o mahkum yoldaşları ona bir sabun verseler sabundan çimece, yoksa sabunsuz var. Bizde öyleydi ben, başka durumlarda bilmiyorum. Teşekkür ederim. Növbəti sualımızı keçmiş siyasi məhbus və hüquq müdafiəçisi Rəsul Cəfərovu ünvanlamaq istərdim. Rəsul bəy, pandemiyanın başlanğıc dönəmində məhbusların azadlığa buraxılması ilə bağlı cəmiyyətdə müəyyən müzakirələr vardı və həmin dövrdə iqtidar yönlü ictimai xadimlər bildirirdi ki, sağlam məhbusların həbsxanadan buraxılmasına zərurət yoxdur. Çünki həbsxana divarları arxasında qorunmaq imkanları daha belə deyək, genişdir. Amma bir tərəfdən də biz elə may ayında 13 sayılı cəza çəkmə müəssisəsində olan məhbus Ali Rüstəmlidən belə bir xəbər aldı ki, artıq yoluxma halları var. Bir gündə 90 nəfər xəstəxanaya aparılıb. Qoruyucu vasitələri almaq imkanları yoxdur. Mən istərdim bu məsələ ilə bağlı siz bir fikrinizi bildirəsiniz. Bundan əvvəl Mehman Əliyev Turan İnformasiya Agentliyinin direktoru verilişimizə dəyərli masaya qoşulub. Salamlayırıq bəyi. Buyurun Rəsul bəy. Çox sağ olun suala görə və ümumiyyətlə çox sağ olun dəvətə görə. Bəli, təəssüf ki, yanaşma fərqli və doğru olmayan yanaşma oldu. Çünki bütün dünyada, hətta Azərbaycanın özünün yaxın şəkildə əməkdaşlıq etdiyi Ümumdünya Səhiyyə Təşkilatının, Dünya Səhiyyə Təşkilatının özünün tövsiyələrinə əsasən insanların qapalı yerdə koronavirusa yoluxma ehtimalı daha çox
daha deməli geniş qiymətləndirildiyi halda bizdə yanaşma biraz ilk olaraq ilkin dövrlərdə fərqli oldu. Və baxmayaraq ki, mart ayından etibarən artıq bu proses gedirdi və həm Azərbaycanda, həm də digər ölkələrdə yoluxanların sayında, yəni yoluxma sayları qeydə alınmağa başlamışdı. Bizdə bununla bağlı ilk addımlar atıldı ancaq aprel ayında. Həmin o sizin giriş vaxtı qeyd etdiyiniz F sərəncamı oldu 176 nəfərlə bağlı. Və sonradan Ədliyyə Nazirliyinin belə bir açıqlaması oldu ki, penitensiar xidmətinin konkret olaraq ki, vəziyyət nəzarət altında da bütün tədbirlər görülür və s. Amma sonradan yenə də rəsmi şəkildə təsdiq olundu ki, əslində heç də vəziyyət ürəkaçan deyil və məhbuslar arasında virusa yoluxanlar var. Və bu iki məsələni şərtləndirirdi. Birinci məsələ o idi ki, faktiki penitensiar xidmət öz belə deyək, tabeçiliyində olan müəssisələrdə vətəndaşların, məhkumların, şəxslərin səhhətini, sağlamlığını və həyatını qorumaq üçün heç də bütün zəruri adımları ata bilməmişdilər. İkinci məsələ hansı ki, o da bir şərt kimi ortaya çıxırdı. Həmin o seyrəlmə insanların, məhkumların azadlığa buraxılması, xüsusən də az ağır cinayət kateqoriyası üzrə həbs edilənlər, azadlıqdan məhrum edilənlər və cəzasının bitməsinə kifayət qədər az qalmış şəxslər. Demək olmaz ki, bununla bağlı heç bir addım atılmadı. Müəyyən say deməli azad edilmələrlə bağlı biz qeyd eləyə bilərik. İndi 2 gün öncə səhv etməmsə penitensiar xidmət Avropa Birliyinə daxil olan 15 ölkənin səfirliyinin əməkdaşları ilə bir onlayn konfrans ediblər. Onlara verdikləri məlumata görə bu həm də mətbuatda getdi. Bu pandemiya dövründə 1000 nəfərə yaxın şəxs vaxtından əvvəl azadlığa buraxılıb məhkəmə deməli qərarları vasitəsilə və həmin o qeyd etdiyiniz 176 nəfər əfv sərəncamı ilə. Mən hesab edirəm ki, bu kifayət qədər azdır və ən azından bizim əlimizdə xeyli məlumatlar var. İstər ümumi rejimli cəzaçəkmə müəssisələri olsun, istər ciddi rejimli cəzaçəkmə müəssisələri olsun ki, məsələn, azadlığa çıxmasına 3 ay qalmış, 2 ay qalmış, 5 ay qalmış. Deməli, məhbuslar var ki, onların həm də sağlamlığı və səhhəti azadlığı şərtləndirir. Təəssüf ki, biz belə də hamını əhatə edən bir addımı görmədik. Bu baxımdan da mən hesab edirəm ki, bu təşəbbüs yerində edilən təşəbbüsdür. Həm amnistiya aktı, həm əfv sərəncamı ilə bağlı müraciət. Yəqin ki, amnistiya aktı daha real kimi görünür, çünki aprel ayında artıq əfv sərəncamı imzalanıb, amma yəni, hər bir halda bir vətəndaş cəmiyyəti tərəfindən irəli sürülən təklifdir və bunu arxasında durmaq və dəstəkləmək lazımdır. Və elə çağırış da ondan ibarətdir ki, pandemiyanın hara gedəcəyi, nə vaxt bitəcəyi, deməli, həcmlərin necə dəyişəcəyi və indi xüsusilə də belə məlumatlar gəlir ki, payız aylarında, yəni sentyabrdan başlayaraq daha kəskin yoluxmaların müşahidə edilə biləcəyi məlumatları gəlir. Yəni, bütün bunları nəzərə alaraq mütləq şəkildə cəzaçəkmə müəssisələrində taktiki yoluxmaya daha tez yəni yoluxmanın daha tez baş verə biləcəyi yerlərdə insanları azadlığa buraxmaq lazımdır. Və bunun da mexanizmlərindən ikisi elə bizim bugün barəsində danışdığımız F sərəncamı və deməli amnistiya aktıdır. Bu məsələnin bu tərəfi. İkinci tərəf hansı ki, həm də sizin suala cavab kimi də qiymətləndirilə bilər. Mən artıq qeyd etdim. Hesab edirəm ki, vaxtının əvvəl azadlığa
buraxılma şərti olaraq azadlıqdan, azad etmə mexanizmi əl çatan olmalıdır, işlək olmalıdır. Çünki hazırda çox sayda şikayətlər gəlir ki, bir ayrı seçkilik var. Məsələn, ödəniş edən, hansı ki bu özü də əslində qanunsuz ödənişlərdir və korrupsiya hesab edilir. Bu ödənişləri edən məhbuslar rahat şəkildə azadlığa buraxılır. Amma ödəniş etmək imkanı olmayan və yaxud da siyasi motivlərlə azadlıqdan məhrum edilən şəxslər, hansı ki artıq uzun müddətdir onların azadlığa vaxtından əvvəl azad etmə institutunun tətbiqi üçün vaxt yetişib, ondan yararlana bilmirlər və bu bir sıra hallarda əsassız şəkildə həyata keçirilir. Məsələn, iyunun 30-da siyasi məhbus Babək Həsənovla bağlı Nizami Rayon Məhkəməsinin qərarı var və həmin qərardan əlavə 6 sayılacaq çəkmə məsələn rəyi var. Biabırçılıqdır. Yəni adamlar özləri öz rəyində məsələnin siyasi olduğunu yazırlar və yazırlar ki, siyasi çağırışlar etdiyinə görə biz hesab edirik ki, bu şəxs islah edilməyib. Yəni belə bir biabırçı bir şey var və bir çox işlərdə nəyi edirlər? Bu da hesab edirik ki, ciddi pozuntudur. Babək Həsənovun da işində bu var. Başqa işlərdə də bu var. Məsələn, Səid Daşbəyli ilə birgə həbs olunan Ceyhun Əliyevin işində. Çox uzun müddət əvvəl hansısa tənbeh tədbirinə məruz qalan şəxsin o tənbeh ilə bağlı məlumatı daxil edirlər həmin o rəyə. Halbuki Cəzaların İcrası Məcəlləsinin 159-cu maddəsində çox açıq qeyd olunur ki, əgər şəxs aldığı tənbehdən sonrakı bir il ərzində tənbeh almayıbsa, o artıq tənbehi olmayan şəxs hesab edilir. Amma təəssüf ki, cəza çəkmə müəssisələri məsələn 3 il, 5 il, 2 il əvvəlcədən olmuş və belə deyək də yüngül hesab edilə biləcək tənbeh tədbirlərini qeyd edirlər həmin rəyə və artıq şəxsin azadlığa buraxılması imkanlarında müəyyən mənada məhdudlaşdırırlar. Hələ ki bu qədər, indi əlavə mövzular olarsa öz fikirlərimizi bildirək. Təşəkkür edirəm Rəsul bəy. Mən növbəti sualımı Beynəlxalq Hüquq Müdafiə Təşkilatlarının bu imza kampaniyasına hansısa formada qoşulması ilə bağlı vermək istərdim. Bizdə Azərbaycanda ən azı müəyyən bir təcrübələr var ki, məhbusların azadlığa buraxılması ilə bağlı başlatılan yerli kampaniyalara Beynəlxalq Hüquq Müdafiə Təşkilatları müəyyən mənada dəstək veriblər və çox da geniş olmasa müəyyən uğurlu nəticələrin olduğunu deyə bilərik. Məsələn, Mehman Hüseynovun həbsdə olduğu zaman hazırlıq aksiyası keçirilməsi və sonradan atılan addımlar. Əvvəlcə Ziya bəy, siz bu məsələ ilə bağlı fikrinizi bildirmənizi istərdim. Minnətdaram Fəz bəy, dostları salamlayıram. Eyni zamanda Əfqan bəyi də salamlayıram. Onunla uzun zamandır danışmamışam və görüşməmişəm. Bununla bağlı qeyd edim ki, son petisiya Anar bəyə tərəfindən hazırlanan petisiya əhəmiyyətə malikdir və bunun daha böyük ictimai dəstək almasına ehtiyac var. Daha geniş qruplar tərəfindən, vətəndaş cəmiyyəti təşkilatları tərəfindən və eyni zamanda beynəlxalq təşkilatlar tərəfindən dəstəklənməsinə böyük ehtiyac var. Çünki ictimailəşdirəndə, məsələni beynəlxalq arenaya çıxardıranda hökumət biraz sanki istilənir və məsələnin ciddiyyətini anlayır və onun yaradacağı təsirləri də nəzərə alır. Və bu baxımdan da biz yerli vətəndaş cəmiyyəti olaraq səsimizi artıq duyurmuşuq. Eyni zamanda bu tək yerli məsələ deyil, insan hüquqları qlobal bir məsələdir və daxili hüquq pozuntularına biganə qalmamaq digər təşkilatların da öhdəliyidir eyni zamanda. Burada biz belə deyək, bizi tanıdığımız, üzv olduğumuz və yaxud əməkdaşlıq etdiyimiz beynəlxalq təşkilatları məsələyə daxil edə bilərik və onlara dəvət edə bilərik. Məsəl üçün, Silikus təşkilatı Azərbaycanı monitor altına təzədən daxil edibdir aprel ayından sonra və xüsusilə koronavirus dövrünün həbslərlə bağlı. Mən linki atdım sizə chatda və məlumat biz onlarla yazışa bilərik və
Onlar da dəstəkləyə bilər. Eyni zamanda Human Rights Watch və digər Amnesty International kimi təşkilatlar zaman-zaman da davamlı olaraq dəstəkləyirlər siyasi məhbus məsələlərinin qaldırılmasını. Və birgə hər hansı bir məktub ola bilər. Məsəl üçün, bizim məktuba dəstək olaraq və yaxud əlavə olaraq beynəlxalq təşkilatların birgə məktubu ola bilər ölkə başçısına. Bu bir tərəfdən. Digər məsələ burada məncə ölkə qanunvericiliyində olan boşluqların doldurulmaması və müvafiq, belə deyək, yaxşı təcrübələrin tətbiq olunmamasıdır və yaxud qanunvericinin tətbiq olunmaması. Bildiyiniz kimi, məhbusların sayının artmasında həbs qətimkan tədbirinin tüm 80% işlərdə həbs qətimkan tədbirlərinin seçilməsini müşahidə edirik. Halbuki 2017-ci ilin fevralında Prezidentin sərəncamı var və 2017-ci ilin aprel ayında da Ali Məhkəmə Plenumunun tövsiyəsi var məhkəmələrə ki, belə deyək, zərurət olmadıqca həbs qətimkan tədbirlərini seçməyin və alternativ qətimkan tədbirinə üstünlük verin. Amma bundan sonra bizim müşahidə edirik 2017-dən sonra elə də böyük bir dəyişiklik yoxdur, yəni məhkəmə təcrübəsində. Eyni zamanda prokurorluq orqanlarının təqdimatlarında da baş olaraq, məsəl üçün, az ağır böyük ictimai təhlükə kəsb etmənin və az ağır cinayətlərdə həbs qətimkan tədbirinin tətbiqi yəni izlənilir yenə də. Yəni bu eyni zamanda tendensiya məhbusların sayının artmasında da öz təsirini göstərir. Yəni bunlar da COVID dövründə yəni qəbul edilən bir hal deyil. Digər məsələ penitensiar sistemdə məhbusların sayının çoxluğudur. Çünki BMT-nin minimum standart qaydaları vardır ki, və orada tüm deməli kriteriyalar müəyyən olunubdur və zaman-zaman BMT-nin müqavilə orqanlarının hesabatlarında, məsəl üçün BMT İnsan Hakları Komitəsinin 2016-cı il hesabatında yekun tövsiyələrində məhbus sayılarının çox olması göstərilir. Eyni zamanda məhbuslara qarşı qanunüzü hərəkətlərə görə heç bir şəxsin cəzalandırılmaması problem olaraq göstərilmişdir. Və bunlar hamısı ümumilikdə o şəkli yaradır ki, ümumiyyətlə penitensiar sahədə islahatlara ehtiyac var. Eyni zamanda məhkəmə hüquq islahatlarına da ehtiyac var. Hansı ki, bu islahatlar kosmetik olaraq aparılır və yaxud görünür. Yəni, belə bir islahatın olduğuna inanmırıq, təbii ki. Yəni, burada cəza tədbirlərinin humanistləşdirilməsi məsələsi ön plana çıxmalıdır. Və eyni zamanda siyasi məhbusların azad olunması üçün də bir şərait yaranmışdır. Yəni, belə deyək, burada həm hökumət daxili bir izah etmə əsasları vardır. Hökumətin özünün bir izah etmə və bunun səbəblərini cəmiyyətə aydınlaşdırma əsasları vardır. Çünki hökumətin özündə belə deyək, struktur islahatlarının getməsi deyilir və kadr islahatları gedir. Yəni prokurorluq dəyişdi və digər belə deyək, nazirliklərdə hər hansı dəyişikliklər gedir. Yəni kadr dəyişikliyindən gedir söhbət. Və burada vətəndaşların əsassız olaraq həbs edilməsini və məhkum edilməsini hökumət əsaslandıra bilər. Yəni burada tapa bilər əsas və bunun da nəticəsində belə deyək, hüquq mühafizə orqanlarının səhvimi, hökumət daxilindəki klanların maraqlarının nəticəsində vətəndaşların həbs edilməsi, xüsusilə siyasi fəalların həbs edilməsi, müxalifət nümayəndələrinin həbs edilməsi və bunun hər hansı bir hökumət daxili oyunun da bir gediş kimi təqdim edib və yeni yaranmış situasiyada bunu artıq ehtiyac olmadığını və bunun doğru olmadığını əsaslandıra bilərlər və çox rahat prezidentin bir qərarı ilə siyasi məhbusları azad edə bilərlər. Yəni burada düşünmürəm ki, amnistiya effektiv bir rol oynasın, çünki parlament seçkilərində biz parlamentin necə formalaşdığını biz gördük, yəni təəssüf ki, normal seçki olmadı. Amma hər bir ölkədəki bütün proseslər prezidentin iradəsindən asılıdır. Və qeyd etdiyiniz kimi də prezident administrasiyasının da xəbəri vardır ki, belə bir petisiya var və müraciət var və ictimaiyyətdən gələn bir tələb də var, çağırış da var. Və bu da əsas ola bilər ki, vətəndaşların tələbləri, vətəndaş cəmiyyətinin, siyasi fəalların çağırışları ilə bağlı, eyni zamanda yaranmış COVID-19 pandemiyasında məhbusların həyatına ola biləcək təhlükə risklərini nəzərə alaraq, həm eyni zamanda türmədəki belə deyək, sıxlığı azaltmaq məqsədi də daşıyaraq,
tək siyasi məhbusların deyil, belə deyək, cinayət konvensiyasına və konstitusiyaya uyğun olaraq əfv edilməsi mümkün ola bilən şəxslərin maksimum əfv edilməsini təşkil etmək olar. Bu bir həftənin içərisində edilə biləcək, belə deyək, hərəkət ola bilər və çox yaxşı bir qərar ola bilər və biz bunu da zamanla çatdırmalıyıq, ictimailəşdirməliyik. Düşünürəm ki, biz həm yerli səviyyədə, eyni zamanda beynəlxalq səviyyədə bu səyləri artırmalıyıq və təkliflərimizi də artırmalıyıq. Biz daha, belə deyək, çox da hökuməti qıcıqlandıran dildən istifadə etmədən, çünki bəzən hökumət bu tərzləri qəbul etmir. Təəssüf ki, biz bunu yəni, belə görürük. Amma eyni zamanda biz onlara əsaslandırmanı göstərə bilərək, eyni zamanda səbəbləri göstərərək, nəyə görə indiki halda siyasi məhbusları və digər məhbusları əfv etməyin zərurliyini biz mesaj olaraq verməliyik. Bu qədər hələ ki, Təşəkkür edirəm Ziya bəy. Bu onlayn dərbi masaya sonradan qoşulan həm izləyicilərimizə, həm qonaqlarımıza məlumat vermək istərdim ki, bugünkü dərimi masada pandemiya dönəmində amnistiya haqqı və əfv sərəncamının verilməsi ilə bağlı başladılan imza kampaniyası müzakirə olunur. Sonradan qoşulan qonaqlardan biri Qran İnformasiya Agentliyinin direktoru Mehman Əliyevdir. Mehman bəy, hoş gördük sizi. Mehman bəy, bu kampaniyada vurgulanır ki, pandemiya dövründə məhbusların azadlığa buraxılması dövlət-vətəndaş münasibətlərində qarşılıqlı etimada səbəb ola bilər. Bunun üzərində dayanmanızı istərdim ki, yəni belə bir sərəncamın verilməsi, amnistiya haqqının qəbul olunması, siyasi gərginliyi və yaxud sosial narazılıqları yumşalda və dövlət-vətəndaş münasibətlərində gərginliyi azalda bilərmi? Bilirsinizmi, mən amni salam verirəm. Birincisi, yəni pandemiya başlayan gündən biz Azərbaycanda olub, təşəbbüslər olub, təşriflər olub. Yəni Azərbaycan hakimiyyəti hər hansı bir vətəndaş cəmiyyəti ilə dialoqa, hansısa bir birgə işin qurulmasında özə bir force major bir vəziyyətdir ölkədə. Və son zamanlar deyək ki, pandemiya ilə bağlı vəziyyətin pisləşməsi onu göstərir ki, və biz bu da bu barədə kifayət qədər yazmışıq və başqalar da bunu qeyd edir ekspertlər də. Hakimiyyətin bu məsələ ilə bağlı siyasəti və addımları ardıcıl deyil, bir-birinə ziddir, kompetent deyil. Yəni, əslində hakimiyyət və hökumət, əsasən mən hökuməti götürürəm, hökumət pandemiya dövründə öz bacarıqsızlığını göstərdi. Yəni, göstərdi ki, bu cür tipli vəziyyətdə o temel var ki, idarə etməni edirə bilər. Bu, çox pis bir vəziyyət tendensiyadır və nümunədir. Bilirsiniz, biz həməşə də ona görə də və sonuncu dəfə mən dünən də yazı yazdım bu arədə ki, mən qeyd eləmək istəyirdim ki, mütləq bu prosesə, yəni hökumət bacarmır, bu reallıqdır. Durum onu göstərir ki, hökumət pandemiya ilə mübarizəni apara bilmir və burada xeyli amillər var, yəni qeyri-kompetentlik məsələsi var, məsələn deyək ki, bu vəziyyətdən bəhrənmək cəhdləri var. Məsələn, deyək ki, həmən o testlərlə bağlı bizdə yazı yazmışdıq, təklif vermişdik Türkiyədən ki, məsələn, deyək ki, 7-8 dollara olan test 1 saat yarım ərzində nəticə verən 99% dəqiqliyi ilə təklif olunurdu. Bunlar isə 60 dollardan alırlar və 4 gün əncə cavab verirlər və məlum olub ki, bu təbibin başçısının yaxın olan firmalardır və s. Yəni, görürsünüz ki, vəziyyət belədir. Və əlbəttə ki, onlar burada vətəndaş cəmiyyətinin bu prosesdə iştirak eləməsində maraqlı deyirlər. Çünki vətəndaş cəmiyyəti o deməkdir ki, ictimai nəzarət funksiyası daşıyır burada. Yəni, mütləq onda vətəndaş cəmiyyəti bu prosesdə iştirak eləyəndə sual olacaq ki, sən bunu niyə seçirsən, sən bu adımı niyə atırsan və s. Ona görə də əlbəttə ki, səmərəli vardır ki, vətəndaş cəmiyyətinə cavab olsun, vətəndaş cəmiyyəti bu prosesdə iştirak edəsin və mən dünən də təklif verdim ki, ümumiyyətlə operativ qərargah buraxılmalıdır
yani öz vəzifəsindən deyək ki, o keçə bilmir, yani keçirə bilmir öz vəzifələrini və onun yerinə bir komissiya yaranmalıdır və o komissiyanın tərkibində də hesab edirəm ki, böyük hissəsi də elə vətəndaş cəmiyyətinin üzvləri olmalıdır. Çünki bacarmırsınızsa verin başqaları bunu eləsin. Yani əslində vəziyyət budur və mən isə bilirəm ki, bu məsələlərlə bu formada eksperimentlər aparmaq və oynamaq lazım deyil. Və bilirsiniz mi, indi əgər cəmiyyətlə bunlar bu münasibətdədirsə, cəmiyyətlə bu münasibətdədirsə, cəmiyyətə qarşı layiq etdik bu formadadırsa, mən dünən də yazıda yazdım ki, axı 4 aydır ki, 4 aydır ki, 100 minlərlə insan, hansı ki, gündəlik görə bir sayı o fərqlər olsa bir bazda və ya böyük şirkətlə də çalışanlar, bu hamısı maaşsız qalıb var. Heç dolana bilmirlər. Yaxşı, bu arın axırı nə olacaq? Yəni, bunu fikirləşən yox. Buna bir bununla atmaq istəmirlər. İndi o ki, qaldı məhbuslar məsələsinə. Və ki, bunlar məlumat verirlər ki, təxminən pandemiya başlayan dövrdən 1000 nəfərə yaxın adam azadlığa buraxıb. 400-dən yuxarı deməli o var. Saxlama, şərt saxlama dəyişib. Və evdə dustaq şəklində indi evdə keçirirlər bu günləri. Ancaq biz bilmirik kimlərdir. Və o var, mən hesab edirəm ki, o da samilləri olub. Yəni ki, əgər şəffaflıq yoxsa, deməli, kimin pulu varsa pul verib və gedib evində oturur, kimin imkanı yoxsa elə qalsa. Əslində, biz bilirik ki, bu cəza çəkmə müəssisələrində vəziyyət kifayət qədər pisdir, sanitar normalara riayət olunmur, indi qidalanma çox zəifdir və yoxlanmaq üçün də şərait kifayət qədər böyükdür, çünki sıxlıq var, başqa şeylər var. Və s. Əlbəttə ki, belə vəziyyətdə çoxları evə buraxılmalı idi. Bir hissəsinin ümumiyyətlə buna qanun da imkan verir ki, ümumiyyətlə azadlığa buraxılmalı idi, bu olmalı idi. Bu, heç birini demək var ki, hakimiyyət eləmir. Yəni, 1000 nəfər var deyəndə 1000 nəfər neçə faiz eləyir? 5 faiz eləmir. 2-3 faiz təxminən deyəkdə. Yəni, hakimiyyət buna hazır deyil. Hakimiyyət, mən hesab edirəm ki, bəli, bizim borcumuzdur müraciət eləmək, bizim borcumuzdur sözünü demək, təklifi vermək. Biz həmişə cəmiyyət olaraq həmişə təkliflərlə çıxış eləmişik, həmişə təkliflər vermişik, yəni biz əl uzatmışıq. Amma hakimiyyətin strategiyası və yaxın tarixə baxsaq, həmişə, yəni sadəcə olaraq vətəndaş cəmiyyətinin münasibətlərdə, yəni vətəndaş cəmiyyətini susturmaq, onun fəaliyyətini lokallaşdırmaq, məhdudlaşdırmaq və s. Ona görə də mən açığını deyim ki, mən inanmıram ki, Azərbaycan hakimiyyəti indiki vəziyyətdə hansısa bir müsbət addım alsın. Onlar buna hazır deyillər. Və hakimiyyətin ritorikası, Prezident İlham Əliyevin ritorikası var, hamısı göstərir ki, onlar vətəndaş cəmiyyəti ilə heç bir dialoga və getmək istəməzdilər və vətəndaş cəmiyyətinin bu pandemiya məsələsində hansısa bir fəaliyyətində maraqlı deyillər. Mən deyirəm ki, orada çox ciddi maraqlar var və vətəndaş cəmiyyətinin bu prosesə qoşulmağı onlar üçün yol verilməzdir. Mən əslində vəziyyəti belə görürəm. Biz indi öz tərəfimizdən deyirəm ki, biz yazırıq, təhlil aparırıq və bizdə tez-tez bu turanda gedir. Biz bu arada bu bizim borcumuzdur. Cəmiyyəti məlumatlandırmaq, nəyəsə bəlkə hökumətə çatdırmaq, nəyəsə bəlkə işitdirər. Beynəlxalq təşkilatlar, yəni məlumatlandırmalı, görməlidir vəziyyət nədir burada. Yəni bu mənada mən hesab edirəm ki, biz işimizi davam eləməliyik və təşəbbüslər irəli sürməliyik və s. Bu çox vacibdir. Çox sağ ol. Təşəkkür edirəm Mehman bəy. Əfqan bəyin demək istədiyi bir məsələ var idi və yeri gəlmişkən bir məsələyə də toxunmaq istəyirəm. Dünənləri sosial mediada belə bir məlumat yayıldı ki, bir sıra cəza çəkmə müəssisələrində COVID-ə yoluxma halları var. 14 sayılı cəza çəkmə müəssisəsində, səhv etmirəmsə, 15 sayılı cəza çəkmə müəssisəsində
Yəqin ki, Əfqan bəy həm də bu məsələlər barədə məlumatlıdır. Artıq biz həm də verilişimizin belə deyək, dərin masanın sonuna doğru yaxınlaşırıq. Bundan sonraki mərhələdə hər birimiz 3 dəqiqəlik reqlamentlə dərin masanı yekunlaşdırmağa doğru gedirik. Buyurun Əfqan bəy. Mənim məlumatım nədən ibarətdir ilk növbədə? Həbsxanada indi insanlar buraxılır, bu vaxtı bitən insanlardır, vaxtından əvvəl məhkəmələr yoluyla buraxılan insanlardır. Bizə həbsxanalarla əlaqələrimiz var, çıxan adamlarla əlaqələrimiz var. Şəki Penitensiar Mərkəzindən çox maraqlı xəbər almışam. Zaqtaldan orada həbsdən azad olunan adamların hamısını 14 günlük karantində saxlayır. Yəni bu adamları evə buraxmır. Əgər həbsxanalarda koronavirus yoxdursa, bu adamlar əslində tam izolyasiya olunmuş hesab olunurlar ətrafa. Bu adamlar nəyə görə evlərinə buraxılır? Deməli, həbsxanalarda ciddi koronavirus problemi var. Ona görə də həmin adamlar həbsdən çıxandan sonra belə 14 gün müddətində xüsusi yerlərdə saxlanılır. Bu Şəki Penitensiar Mərkəzindən çıxan hər bir kəsə şamil olunur. Mənim Şəkidən xəbərim var ancaq. Oradan məlumat daxil olub. Bizim həm rayondan, həm öz kəndimizdən, Balakandan həbsdən azad olunmadım. Bu olan hamısı bir mənalı olaraq karantin alınır və evlərinə buraxılmır. Bu adamlar birbaşa elə polis idarəsinə göndərilir, həbsdən çıxıb, oradan onları yerləşdirirlər karantinə. 14 gün müddəti bitdikdən sonra azad olunur. Bu faktın özü onu deməyə əsas verir ki, cəza çəkmə müəssisələrində, eyni zamanda istintaq təcrizxanalarında xəstəliklə bağlı ciddi problemlər var. Çox ciddi problemlər var və beynəlxalq təşkilatlar vasitəsilə oldu, yerli təşkilatlar, vətəndaş cəmiyyəti, biz bütün səylərimizi gücləndirməliyik. Həbsxanalarda bu xəstəlik ayaq açıb yerlisə, biz minlərlə məhkumun xəstələnməsinin şahidliyi eləməyəcək, həm də biz minlərlə vətəndaşımızın ölümünü seyr edəcək. Çünki Azərbaycan hökuməti həbsxanalarda heç kəsi müalicə edə bilməyəcək. Həbsxanaya düşən adamların da mütləq əksəriyyəti kasıb adamlardır və onların elə bağlı iynə dərman alıb özlərini müalicə etmək imkanları olmuyor. Ona görə bu çayları artırmalıyıq. Biz həm beynəlxalq təşkilatlarına, həm ictimai Azərbaycan ictimaiyyətindən çox ciddi şəkildə işləməliyik və çox qısa müddət ərzində nə əfsərəncamı ilə yaxud da geniş amnistiya haqqına ya ardıcıl olaraq məhkəmələr vasitəsilə bu həbsxanalar seyrəlməlidir, azalmalıdır. Bu, Rəsul bəy qeyd elədi ki, bu hökumət açıqlama verib ki, bu pandemiya dövründə 1000 nəfər adam buraxılır. Əslində, məhkəmələr vasitəsilə. Əslində, pandemiyadan əvvəl ayda 1000 nəfərdən çox adam buraxılır. Məsəl üçün, bizim mənim olduğum həbsxanada 100-120 nəfər adam hər ay pulunu verirdi, məhkəmə ilə çıxırdı. Pandemiya dövründə məhkəmələr işləmədi. Məhkəmələr qapadıldı və həmin əslində həmin o üçdə birlə olan, həmin o vaxtından əvvəl azad etməklə bağlı keçirilən məhkəmələr keçirilmədi. Keçirilmədi və adamlar həbsxanada qaldı. Məsələn, əlində pul var getmək istəyir. Bu tərəfdən də bu, yəni Azərbaycan hökuməti bu 1000 nəfərin statistikasını verəndə əvvəlki dövrlərin statistikasını açıqlasın və fərqi görür. Əvvəlki aylarda 2000-2500 nəfər, 3000 nəfər evə gedə bilirdisə, bu 2 ay, 3 ay ərzində cəmi 1000 nəfər bu. 100-120 nəfər bizim zondan adam gedir, eləcə də başqa zondan. Və 1000 nəfər çox az, balaca bir rəqəmdir məhkəmələrə görə. Yəni ki, bu ilə biz 1000 nəfər buraxmışıq, belə uman satmışıq deyil. Sayları artırmalıyıq və həqiqətən də həbsxanalarda çox acınacaqlı vəziyyət var. Həmişə acınacaqlı. Bu, indi dəhşətli vəziyyətdir. Bir daha qeyd edirəm ki, vərəmə qarşı mübarizə apara bilməyən hökumət həbsxanalarda pandemiyaya qarşı, koronavirusa qarşı ümumiyyətlə heç bir mübarizə aparma cəhd belə etmir. Bax, bir Təzəxan Mirələminin qardaşının olduğu həbsxanadan bir məlumat paylaşıb ki, orada çoxlu sayda xəstə adamlar var. Təbibdən gəliblər analiz götürməyə. Bu cəza çəkmə müəssisəsinin rəhbərliyi xəstə olmayan 25 nəfər adamı
tibbdən gələn adama təqdim edib, olmayan, qızdırması olmayan 25 nəfərdən analizlər götürüb çıxıb gediblər. Sabah da açıqlama verəcəklər ki, oradakı həbsxanada heç bir şey yoxdur, virus yoxdur. Halbuki həftələrlə qızdırması olan, özündən gedən, sistem altında yatan orada xəstələr var. Onlardan götürməyiblər. Analizlər götürüblər, qızdırması olmayan 25 nəfərdən. Yəqin ki, həmin 25 nəfərindən də çıxacaq bu virus. İnsan bədəninin immunitetin zəif güclü olmasından asılı. Amma faktiki xəstələr qalıb kənarda, cəza çəkmə müəssisəsinin rəhbəri nisbətən sağlam insanları yönləndirib həkimlərin üstünə. Bu ilə də penitensiar xidmət, Ədliyyə Nazirliyi, Azərbaycan hökuməti həbsxanalarda olan vəziyyəti gizlətməyə çalışır. Və buna görə hesabını deyirəm ki, bu petisiya vaxtında tərtib olunub, amma bu petisiyanın təbliğat işi, ictimaiyyət arasında yayılması, eyni zamanda beynəlxalq təşkilatlarla birgə işlənilməsi məsələsini sürətləndirmək lazımdır. Hər itirilmiş gün bizdən gedir, onu da nəzərə almaq lazımdır ki, kifayət qədər həbsxanalarda siyasi məsələ. Çox sağ olun. Çox sağ olun, Əfqan bəy. Hörmətli iştirakçılar, biz artıq yekuna doğru gəlirik. Mən son olaraq hər kəsə bu sualı ünvanlamaq istəyərdim. Dərmi masa müzakirələrindən və həm aydın olur ki, amnistiya aktının, nəfs sərəncamının verilməsi ilə bağlı ümidlər, inam çox aşağıdır, zəifdir. Biz və müxtəlif vətəndaş cəmiyyəti, hüquq müdafiə təşkilatları, müstəqil media birlikdə hansı addımları ata bilər ki, Azərbaycanda belə bir amnistiya aktı verilsin, amnistiya aktı qəbul olunsun, əfv sərəncamı imzalansın və biz indiki bu təhlükəli vəziyyətdə müəyyən qədər də olsa qurtula bilək. Deməli, ümumiyyətlə, yaxşı olardı ki, əlbəttə ki, məhkəmələrdə indiki durum, indi cürbəcür informasiya var, daxil olur. Ki, orada vəziyyət necədir və s. Və əsasında mən sonuncu dəfə eşitdim, deyək ki, 13-cü müəssisədən xəbərlər gəldi ki, orada daha çoxdur xəstələnənlər və s. bilmirəm. Amma yaxşı var ki, o formada monitoring və hesabat vacibdir. Vaid bir hesabatın hazırlanması və hesabat çox vacibdir. Yəni, durum nədir, sayı nə qədədir, xəstələnlərin sayı nə qədədir bizdə olan məlumata görə. Buraxılan şəxslər, deyək ki, kimlər olub, yəni daha kim, o, aydın olmalıdır, kimlər buraxılıb bu istiqamətdə. Və deməli, Avropa Birliyinin İnsan Hüquqları Komissarı hələ aprel ayında müraciət edilmişdi. Deməli, Avropa Birliyinin üzvlərinə və ATƏT-in deməli, üzvü olan ölkələrə ki, bu pandemiya dövründə cəza çəkmə müəssisələrində bu tədbirlər görülsün və o cümlədə də azadlığa buraxılması, ya şəraitin dəyişdirilməsi görülsün. Yəni, mən hesab edirəm ki, bax, vəziyyəti dəyərləndirmək daha dəqiq və konkret təkliflər vermək və bunu ictimaiyyətləşdirmək. Bu bir. İkincisi, mən yenə deyirəm ki, biz fərdi formada bununla bağlı təqiqatlar aparırıq, yazılar yazırıq, pandemiya və cəmiyyət məsələsi, hökumət məsələsi. Ona görə də bu istiqamətdə də işləmək lazımdır. Ümumiyyətlə, mən belə vəziyyəti görürəm ki, getdikcə payıza doğru vəziyyət gərginləşməyə doğru gedir, bu qaçılmaz olur. Əslində, hakimiyyətin apardığı siyasət buna təkan verir. Və belə bir şəraitdə, əlbəttə ki, siyasi, yəni siyasi məhbuslardan başqa, ümumiyyətlə, məhbusların qorunması, onların masi şəraitinin dəyişməsi, hesab edirəm ki, əlbəttə ki, bu prosesdə biz gündəmdə saxlayıb və bunu canlandırmalıyıq daha çox. Yəni, mən belə hesab edirəm ki, belə görürəm vəziyyəti. Təşəkkür edirəm, Mehman bəy. Anar müəllim, siz buyurun, biz nə edə bilərik ki, hökumət məhbusların azadlığa buraxılması üçün gərəkən addımları atsın? Mən ilk öncə Mehman bəyin təklifindən başlamaq istəyirəm ki, əlbəttə çox vacibdir
ki bundan bağlı informasiya bolluğu yaradılsın. Yəni cəza çəkmə müəssisələrindəki vəziyyət, istintaq təchizxanalarındakı vəziyyət. Təbii ki, bunu hesabat və yaxud da hansısa bir açıqlama şəklində salmaq olar və bu mövzunu daim gündəmdə saxlamaq olar. Birinci istiqamət odur ki, ölkə ictimaiyyəti bundan bağlı, bu baş verən olaylarla bağlı məlumatlı olsun. Yəni COVID-19 pandemiyasına qarşı mübarizə cəza çəkmə müəssisələrində necə gedir? Oradakı saxlanma şəraiti nə vəziyyətdədir? Bu məsələ vacib diqqəti yetirilməsi mövzulardan biridir. İkinci məsələ beynəlxalq təşkilatların bu prosesə cəlb olunmasıdır. Xüsusilə də BMT-nin mandatı var ki, həm cəza çəkmə yerlərindəki vəziyyətlə bağlı, həm bu siyasi məhbus məsələlərlə bağlı, həm də ümumiyyətlə COVID-19 pandemiyası dövründə dövlətlərin gördüyü işlərlə bağlı. Yəni bu gün Azərbaycan dövləti tutalım karantin tətbiq edib, həmin karantinla bağlı müəyyən rejimləri yaradır, evdə qal kampaniyası və başqa bu kimi addımlar atır. Amma bu addımların biri də cəza çəkmə müəssisələrinlə bağlı olmalıdır. Çünki biz əgər COVID-19-a mübarizə aparırıqsa, küçədə, evdə, xəstəxanaları buna uyğunlaşdırmağa çalışırıqsa, həqiqətən bu istiqamətdə işlər gedirsə, o zaman cəza çəkmə müəssisələri bundan kənarda qalmamalıdır. O, çünki oradakı şərait, oradakı antisantariya qaydaları filan bu saxlanma şəraiti COVID-19-un şərtlərinə cavab vermirsə, o insanları orada saxlamağın mənası yoxdur. Yəni bu məsələyə baxılmalıdır. Ancaq o nə formada baxılacaq, amnistiyaya hansı kateqoriyalar üzrə insanlar salına bilər, bu təbii ki müzakirə üçün açıqdır. Nəhayət, mən hesab edirəm ki, beynəlxalq hüquq müdafiə təşkilatlarını biz bu prosesə cəlb etməliyik. Bunun üçün yerli hüquq müdafiəçiləri çox çalışmalıdırlar. Xeyli sayda qurumlar var ki, Azərbaycanla bağlı çalışırlar, müəyyən bəyanatlar olur, istər Amnesty International olsun, istər Freedom House və bu kimi qurumlar olsun. Bu məsələ onların da diqqətində olmalı və onları da cəlb etmək lazım ki, vaxtaşı çağırışlar etsinlər. Və ən sonda mən toxunmaq istərdim Azərbaycanın üzvü olduğu və sıx şəkildə burada çalışdığı, eyni zamanda nümayəndəçilər olan qurumlar. Məsələn, Ümumdünya Səhiyyə Təşkilatıdır, Avropa Birliyidir, ABŞ Dövlət Departamentidir. Bildiyim qədər ABŞ Beynəlxalq İnkişaf Agentliyi bu məsələdə COVID-19 ilə mübarizədə Azərbaycan hökumətində maliyyə dəstəyi göstərir. Ümumdünya Səhiyyə Təşkilatının dəstəyi olubdur. Avropa Birliyi sıx şəkildə çalışır. Bu qurumların da və nəhayət Avropa Şurası təbii ki, bu qurumların da bu prosesdə çağırışlar etməsinə, müəyyən məsələlərlə bağlı Azərbaycan hökumətindən qaldırmasına, cəza çəkmə məsələlərindəki vəziyyəti öyrənməsinə ehtiyac var. Yəni, dediyim kimi, biz bu gün karantindən bəhs edirik və düşünürük ki, hər gün yoluxma sayları ilə bağlı, testlərlə sayı bağlı, vəfat edən şəxslərlə bağlı informasiya açıqlanır. Belə bir mühit əgər davam edirsə, mütləq və mütləq cəza çəkmə müəssisələrinə də bu mübarizə şamil olunmalıdır və cəza çəkmə müəssisələrindəki vəziyyət yaxşılaşdırılmalıdır. Və yaxşılaşdırmanın ən yaxşı yolu isə o sosial izolyasiya məsələsinin orada əməl olunması və o insanların maksimum şəkildə humanizm prinsipləri əsas götürülməklə azad olunmasıdır. Bax, biz bu məsələni diqqətdən kənarda qoymamalıyıq. Eyni suala həm Rəsul bəyin, həm Ziya bəyin cavablarını eşitmək istərdik. Bu şəraitdə nə etmək lazımdır? Və yeri gəlmişən çox qısaca olaraq bu məsələyə də toxunmanızı istərdim. Hər ikiniz ixtisasa yuxunasınız. Biz əvvəldə də Azərbaycanda həbsxanalarda məhbusların sıxlığından danışdıq, say çoxluğundan danışdıq. Ümumiyyətlə, Azərbaycanda məhbusların sayının bu qədər olması nədən qaynaqlanır? Yəni, hansı zərurət var ki, Azərbaycan məhkəmələri, hüquq mühafizə orqanları bu qədər insanı həbsxanalara qapadır? Yəni, biz bu sırada iki yerləri bölüşürük. Həm də qısa olaraq bu suala cavabınızı istərdim. Rəsul bəy, sizdən başlayıq. Çox sağ olun suala görə. İkinci verdiyiniz sual əslində çox geniş mövzu olan sualdır. Ona qısa şəkildə ancaq onu deyə bilərəm ki, burada çox ciddi sosial araşdırmalar getməlidir. Çünki biz bilməliyik ki, ümumiyyətlə, insanlar daha çox hansısa cinayətlərə görə deməli, məhkum edilirlər. Bunu təxmini bilirik, amma əsaslı şəkildə hesab bilirəm ki, bu araşdırılmalıdır. Eyni zamanda həm də araşdırılmalı ki, insanlar niyə görə həmin cinayətləri edirlər. Məsələn, indi aşağı-yuxarı bilirik ki, narkotik maddələrin satışı, istifadəsi,
kultivasiyası və s. bağlı çox sayılı cinayət işləri var. Az qala hər gün mətbuatda ona yaxın belə bir məlumat çıxar. Sual ortaya çıxır ki, niyə? Yəni bu sosial-iqtisadi vəziyyətlə bağlıdır, insanların dolançılığı ilə bağlıdır, hansısa başqa səbəblərlə bağlıdır. Yəni bunu ciddi şəkildə araşdırmaq lazımdır. Təəssüf ki, belə bir araşdırma ortada yoxdur. Eyni zamanda digər kateqoriya cinayətlərdən də bu belə deyək, öyrənilmə, həyata keçirilməlidir və yalnız ondan sonra biz müəyyən eləyə bilərik ki, hə, bunun əsl səbəbi nədir və həmin səbəbin aradan qaldırılması üçün nə addım atmaq lazımdır. Yəni bu hesab edirəm ki, çox vacib, amma eyni zamanda da fundamental və geniş həcmli bir iş tələb edən fəaliyyətdir və bunun yeri gəlmişkən dövlət qurumlarının iştirakı olmadan etmək kifayət qədər çətin olacaq. Çünki həmin o statistik məlumatlar bir qayda olaraq Ədliyyə Nazirliyində və yaxud da Ali Məhkəmədə bəlkə də baş prokurorluqda da toplanır və həmin statistik məlumatları əldə etmək imkanı olsa, hesab edirəm ki, vətəndaş cəmiyyəti bu işə girişməlidir və girişə bilər. Bayaqları qısaca cavab demək istədiyim məsələ o beynəlxalq təşkilatlarla bağlıdır. Mən Anar bəyin fikirlərini tamamilə dəstəkləyirəm və həm də ona əminəm ki, indiki mərhələdə daha təsirli o var ki, təkcə beynəlxalq qeyri-hökumət təşkilatları yox, əslində hökumətlərarası təşkilatları bu işə cəlb etmək effekt verə bilər. ATƏT kimi, Avropa Şurası kimi, BMT kimi, hardakı Azərbaycan üzvlüyü var və Avropa Birliği kimi, hardakı üzvlüyü yoxdur, amma bilirsiniz ki, bu strateji, iki tərəfli strateji müqavilə üzrə danışıqlar gedir, baxmayaraq ki, hardasa bu proses biraz səngiyib, amma ümumi bir ifadələr var. Bu yaxınlarda da deməli summit online formatda summitdə keçirildi. Və ilk sualınıza cavabımda da qeyd etdim ki, bir neçə gün öncə Avropa Birliyini daxil olan ölkələrin səfirliklərinin əməkdaşları ilə Ədliyyə Nazirliyinin əməkdaşları arasında bir video konfrans təşkil olunub. Haradakı məhz pandemiya dövründə azadlıqdan məhrum etmə yerləri və sair məsələlər ortaya çıxıb və yeri gəlmiş o 1000 nəfərin azadlığa buraxılması informasiyası da həmin o video konfrans zamanı səsləndirilir və mən də qeyd etdiyim kimi Əfqan bəyin də fikrinə üst-üstə düşür fikirlərimiz ki, bu sayı həddən artıq az sayıdır, çox aşağı sayıdır və bu seyrəkliyin aradan qaldırılması kifayət etmir. Çünki həm həbs olanların sayı kifayət qədər çox olur, həm də həbslər dayanmır axı. Yeni həbslər olur, yeni məhkəmə qərarları olur, cəzaçəkmə müəssisəsinə hər gün yeni məhbuslar qəbul edilir. Ona görə bu proses belə dayanmır. Ona görə də burada diqqətli və təxirəsalınmaz adımlar atılmalıdır. Və nəhayət nə etmək olar? Qısaca olaraq mən fikirləşirəm ki, təklif olunan o informasiya bolluğu məsələsi bir mənalı olmalıdır. Beynəlxalq təşkilatların cəlb olunması bir mənalı olmalıdır. Həm də vətəndaş cəmiyyəti belə də həmişə yazmalıdır, narahat etməlidir, müraciət göndərməlidir. Bu belə deyək, hər bir halda vətəndaş cəmiyyətinin gördüyü bir işdir. O da bir mənalı davam etməlidir. Biz məsələn may ayının əvvəllərində yeni baş prokuror təyin olunandan sonra ona artıq müraciət göndərmişik. Təəssüf ki, hələ ki cavab gəlməyib, elektron qaydada göndərmişik, amma bu yaxınlarda qərar alınıb ki, bir poçt vasitəsilə də məktub göndərək və ondan ya özü ilə, ya nümayəndəsi ilə görüş istəyirik ki, o vətəndaş cəmiyyəti ilə ünsiyyətə girsin. Xüsusilə də o təyin olunan zaman Prezident Əliyevin bir bəyanatı var idi. Heç kim siyasi fəaliyyətinə görə, siyasi baxışlarına görə həbs edilməməlidir. Bunun da üzərindən bir vurğu qoymuş həmin müraciətdə ki, tamam, əgər belə bir səviyyədə, yəni ən yuxarı səviyyədə bu bəyanat səsləndirilirsə, biz bu prosesdə yardımcı olmağa hazırıq, silahını təqdim etməyə hazırıq, problemli işləri
təqdim etməyə hazırıq ki, onlar öz həllini tapsın. Və yeri gəlmişəm, bu təkcə siyasi məhbus siyasına daxil olan işlər deyil, çoxsaylı digər işlər də var. Məsələn, indi hamınızın bildiyi ilkin Süleymanovun işi var. Tovuzda 10 yaşlı qızın qətlə yetirilməsinə ittiham olunur. İş tamamilə biabırçı bir işdir. Nə ortada motiv var, zorakı yolla öz əleyhinə verildiyi ifadələr belə tamamilə rəsmi ittihamı darmadağın edir. Və bu kimi digər çoxsaylı işlər olsun, Gəncə Ağır Cinayətlər Məhkəməsinin qərarət verdiyi bir işlə sonradan adamı 17 il azadlıqdan məhrum ediblər. Onun bu yaxında bizə müraciəti olub yaxınlarının. O da bir dəhşətli, biabırçı bir işdir. Yəni bu kimi işlərin müzakirəsi üçün bu həm də elə o cəlçəkmə yerlərinin seyrələşdirilməsi üçün vacibdir, adımlar atılmalı və vaxtından əvvəl azad etməklə bağlı biz indi vəkillərlə müzakirə edirik. Kütləvi müraciətlər etməyi planlaşdırırıq ki, bir mesaj ki olsun, bir siqnal olsun ki, adamlar artıq belə öz hüquqlarından istifadə etmək istəyirlər və vaxtından əvvəl azad etmə mexanizminin ədalətli şəkildə çalışmasını istəyirlər. Belə, yəni fikirləşirəm ki, bu addımlar atılmalıdır və biz də bacardığımız qədər bu prosesdə olacağıq. Təşəkkür edirəm Rəsul bəy. Eyni sualları, yəni biz pandemiya dönəmində amnistiya aktının qəbulu və əfsərəncamının verilməsi ilə bağlı nə edə bilərik və eyni zamanda Azərbaycanda məhbus sayının çoxluğunun səbəbi 3 dəqiqəlik reqlamentinin bu suala Ziya bəyin cavab verməsini istərdim və dəyərli izləyicilərdən xahiş edirdim ki, videonu bəyənib paylaşsınlar. Buyurun Ziya bəy. Minnətdaram, sağ olun. Burada dediyim kimi, məsələn, qanunverici tərəfindən baxdıqda qanunların tətbiqində problem var. Yəni, dediyim kimi, prezidentin sərəncamı var, Ali Məhkəmə plenumunun tövsiyəsi var. Məhkəmələr maksimum olaraq həbs qətimkan tədbirindən yayınmalıdırlar. Bununla bağlı bir ictimai mesaj olsa, baskı olsa, bəlkə də əhəmiyyət kəsb edə bilər. Bundan savayı Avropa Şurası, Avropa İttifaqının maliyyə dəstəyi ilə 2018-ci ildə Azərbaycanda penitensiar islahatları dəstək layihəsi həyata keçiribdir və onun sonra davamı da olubdur. Və bu layihə çərçivəsində Avropa Şurası, Ədliyyə Nazirliyi və penitensiar mərkəzlə birgə belə deyək, penitensiar sistemindəki tibbi və qeyri-tibbi işçilərin bacarıqlarının artırılması, qanunvericiliyin dəyişdirilməsi, analizi və bu sahədə yaxşı təcrübənin öyrənilməsinə bağlı bir kompleks fəaliyyət həyata keçiriblər. Amma biz burada baxa bilərik ki, Avropa Şurasının hazırladığı qanunvericilik təklifləri nədən ibarətdir və hansı tövsiyələr var. Biz bunu, məncə də, bunun da istifadə edə bilərik və araşdıra bilərik və bunu da təklif olaraq istifadə edə bilərik hökumətlə münasibətdə. Digər məsələ biz, belə deyək, birgə təşəbbüsləri artırmalıyıq. Bildiyimiz kimi, ölkədə əf sərəncamları özəl bir günlərdə, bayramlarda və yaxud hansısa ölkə üçün özəl bir günlərdə verilir adətən. Novruz bayramını keçdik, 28 may keçdik. Qarşıda bizi ən yaxın vaxtda 18 oktyabr gözləyir və 18 oktyabrda artıq payızdır və bütün yay ərzində məhbusların, azad olunabilmə ehtimalı olan məhbusların bu istidə belə deyək, həbsxanalarda qalması da bir problemdir. Və biz 18 oktyabra qədər gözləməməliyik məncə və buna qədər müraciətləri davamlı artırmalıyıq və əsaslandırmanı göstərməliyik ki, yəni yeni bir şərait yaranmışdır və bu yeni bir şərait COVID-19-un yaratdığı, belə deyək, həm penitensiar sahədə olan şəraitlə uzlaşanda nə dərəcədə məhbusların həyatına təhlükə riskinin yaratmasını göstəririk. Eyni zamanda yeni şərait onu göstərir ki, buyurun siz islahatları davam edirsiniz və yaxud islahat edirsinizsə, bu da bir islahat olsun və bir humanistlik edib məhbus olan şəxsləri, siyasi məhbusları azadlığa buraxan. Bu tip mesajlar məncə kütləvləşməlidir və biz burada tək vətəndaş cəmiyyəti deyil, eyni zamanda Avropa İttifaqı ilə də artırmalıyıq səylərimizi. Bildiyiniz kimi,
Almanya növbəti 6 ay ərzində Avropa İttifaqına rəhbərliyi öz üzərinə götürmüşdü, yəni keçmişdir Almanya'ya. Və Almanya Avropa İttifaqının aparıcı dövlətidir, lider dövlətidir və təşəbbüsləri də hər zaman dəstəkləyir. Və Angela Merkel bu yaxınlarda və dünən, məsələn, Avropa İttifaqının Almanya'nın Avropa İttifaqı rəhbərliyi dövründə 5 əsas prioritetini sadalamışdı və bunlardan da biri fundamental haqların qorunmasıdır. Yəni bu da təbii ki, Avropa İttifaqı Azərbaycan Avropa İttifaqına tərəfdaş bir dövlətdir rəsmi olaraq, şərq tərəfdaşlığı ölkələrinin ölkəsi olaraq və burada da Almanya'nın belə deyək, Almanya hökumətinin edə biləcəyi bir çox şey var Azərbaycanın münasibətdə. Çünki Almanya Azərbaycan üçün çox önəmli bir ölkədir Avropa İttifaqında. Eyni zamanda Azərbaycanın da önəmi var. Düşünürəm ki, biz Avropa İttifaqının müvafiq komissarları ilə kommunikasiya etməliyik, xarici əlaqələr komissarları ilə, yəni genişləndirmə üzrə komissarları ilə və eyni zamanda Almanya hökuməti ilə məsələləri müzakirə etmək olar. Çünki mesaj xaricdən gələndə və bunun bir önəmi olanda Azərbaycan hökuməti bəzən görürsünüz, bunun bir uzaq vadide yaradacağı nəticəni görərək hərəkət edir bəzən görürsünüz. Yəni bunun da təsiri ola bilər, düşünürəm, beynəlxalq vəkillik baxımından. Amma yerli səviyyədə dediyim kimi biz öncəki deməli müraciətləri, eyni zamanda Rəsul bəyin təşkilatının etdiyi müraciətləri də nəzərə alıb bununla bağlı yeni bir mobile etmək, vətəndaş cəmiyyətini mobile edə bilərik yenidən və yaxud imzanı bütün vətəndaşlara açıq edə bilərik daha çox kütləvilik üçün. Və düşünürəm ki, biz bir F-lə bağlı hökumətin yanında bir qrup vardır, yəni ekspert qrupu və yaxud vətəndaş cəmiyyətinin iştirak elədiyi bir qrup vardır ki, orada da ki, hüquq müdafiəçiləri var. Biz onlarla da ayrıcalıqda və yaxud birlikdə müzakirə edə bilərik. Çünki F komissiyası adlanır, orada vətəndaş cəmiyyəti iştirak edir. Biz onlarla danışa bilərik ki, vəziyyət necədir və hansı perspektiv var və bu təklifi, vətəndaş cəmiyyətindən gələn bu təklifi necə prosedura uyğun olaraq irəli apara bilərsiniz və yaxud belə deyək ki, siz nə edə bilərsiniz bunun üçün? Bunu da nəzərə almaq olar. Eyni zamanda dediyim kimi biz hökumətlər arası təşkilatlarla da işləməyi deməli üstün tutmalıyıq. Məsələn, ATƏT çərçivəsində olan qurumlarla, eyni zamanda Avropa Şurası institutları ilə də kommunikasiya etməliyik. Düzdür, indiki dövrdə bütün təşkilatların fəaliyyəti demək olar ki, iflic olubdur. Hamı fəaliyyətin azaldı, amma evdən işləyir, bu aydındır. Amma yenə də və prioritet də belə deyək, COVID-19-dan bağlı prioritetlər önə çıxıbdır. Amma yenə də insan hüquqlarında deməli, şəxslərin sağlamlıq hüququ və həyat hüququ bu prioritetlərin içərisində daxil olmalıdır. Nəzərə alaq ki, Azərbaycanda bu məhbusların durumu bunu prioritet edə bilir, tabii ki. Bununla bağlı hər hansı təşəbbüs olsa biz də dəstəkləməyə hazırıq və öz çərçivəmizdə, təşkilatımız çərçivəsində biz sivil kurslar və digərlərlə əməkdaşlıq edirik və bu müraciətləri biz onlarla müzakirə edəcəyik bu günlərdə və nəticəsini biz sizə deyərik. Minnətdaram, təşəkkür edirəm. Teşekkür ederim her birinizin iştirakına göre. Hörmətli izləyicilər, bugünkü dəyərimi masanın mövzusu pandemiya dönemində amnistiya aktının qəbulu və əfv sərəncamının verilməsi idi. İzlədiyinizə görə hər birinizə təşəkkür edirik. Sağ olun.